1206-cı ildə Mərkəzi Asiyada tezliklə dünyanı lərzəyə salacaq bir dövlətin əsası qoyulur. Dövrünün ən qüdrətli hərbçi imperatorluğu olan Monqol dövlətinin banisi Temuçin Çingiz xan idi. Tezliklə yüksək hərbi intizama, ən ağır şəraitdə belə döyüşmək qabiliyyətinə malik Monqol ordularının qərbə doğru yürüşləri başlayır. 1219-cu ildə Xarəzmşahlar dövlətini diz çökdürən Çingiz orduları Xorasanı və Əcəm İraqını tutduqdan sonra 1220-ci ildə ilk dəfə Azərbaycana yürüş edirlər. 1222-ci ilə qədər davam edən bu yürüş kəşfiyyat xarakteri daşıyırdı. Xarəzmşah Cəlaləddini təqib edən Monqol sərkərdələri Cəbə və Subutay Azərbaycana doğru hərəkət edirlər. Xəzər dənizinin cənub sahilləri ilə irəliləyən ordu Qəzvin, Zəncan, Ərdəbil şəhərlərini talayıb Təbrizə yaxınlaşır. Lakin Təbriz kifayət qədər möhkəm qala divarları ilə əhatə edildiyindən Monqollar danışıqlar aparmağı qərar alırlar. Danışıqlar nəticəsində külli miqdarda xərac alan Monqollar Sərab şəhərini soyub talayandan sonra qışlamaq üçün Muğana yollanırlar. Bu zaman onlara məlum olur ki, Gürcü çarı 4. Georgi ilə Atabəy hökmdarı Özbəy arasında hərbi ittifaq bağlanmışdır. Monqol sərkərdələri dərhal müttəfiqləri qabaqlamaq üçün Gürcüstana yürüş edərək Gürcü ordusunu darmadağın edirlər. 1221-ci il. Gürcüstanı diz çökdürən şəhərləri talan edən Monqol dəstələri yenidən Azərbaycana qayıdır. Bu dəfə onlar Göyçə gölünün cənub-qərbindən keçərək Naxçıvanı ələ keçirirlər. Naxçıvanın qarət edilməsindən sonra yenidən Təbrizə tərəf yönəlirlər. Təbriz hakimi Şəmsəddin Tuğrayı xərac verməklə şəhəri qarətdən xilas edə bilir. Monqollar buradan qəflətən Marağaya hücum edirlər. Doğma şəhərin müdafiəsinə qalxan şəhər sakinləri düşmənə ciddi müqavimət göstərir. Lakin divar deşən mancanaqlardan istifadə edən düşmən qala divarlarını dağıdaraq şəhərə daxil olur. Əhaliyə qanlı divan tutulur. İstilaçılar götürə bildiklərini götürür, qalanını isə məhv edirdilər. Bu vaxt Həmədanda Monqollar əleyhinə üsyan baş verir. Ora hücum edən Monqollar üsyanı yatırır və buradan Ərdəbilə soxulurlar. Ərdəbili tutan Monqollar üçüncü dəfə Təbrizi mühasirəyə alırlar. Atabəy Özbək Naxçıvana qaçır, şəhər rəisi Şəmsəddin Tuğrayı şəhərin müdafiəsini təşkil edir. O, əhalini amansız düşmənə qarşı müdafiə döyüşlərinə, ölüm-dirim savaşına çağırır. Təbriz hər tərəfdən möhkəmləndirilir, istehkamlar yaradılır, qala divarları təmir olunur. Cəbə və Subutay şəhərin ciddi mübarizəyə hazır olduğunu görərək, açıq döyüşə girməkdən çəkinir, xərac almaqla kifayətlənirlər. Təbriz bu dəfə də canını qarətdən qurtara bilir. Sərabı tutan Monqollar Beyləqana hücum edirlər. Bərdəni ələ keçirdikdən sonra Gəncəyə üst tuturlar. Gəncəlilər şəhərin müdafiəsinə çoxdan hazırlaşmışdılar. Bunu bilən Monqol sərkərdələri xərac almaqla kifayətlənib Gürcüstana doğru hərəkətə keçirlər. Gürcüstandan qayıdan Monqolların bu dəfəki hücum hədəfi Şirvan olur. Şirvanşahların paytaxtı Şamaxı hücuma məruz qalır. Şamaxının əhalisi düşmənə ciddi müqavimət göstərsə də, 3 günlük mübarizədən sonra sayca çox olan Monqollar şəhərə daxil olurlar. Ərəb tarixçisi İbn Əl-Əsirin təbirincə desək, şəhərdə əhalinin kökü kəsilir. 1222-ci ildə Şamaxıdan şimala üst tutan Cəbə və Subutay Dərbənddən keçib Mərkəzi Asiyaya qayıtmaq istəyirlər. Lakin şəhərin çox güclü mühafizə olunduğunu, Dərbənd keçidindən keçməyin çətinliyini bilib hiləyə aldılar. Danışıq aparmaq, onunla sülh bağlamaq istədiklərini Şirvanşaha xəbər verərək onu aldadırlar. Şirvanşah təklifi qəbul edir və 10 nəfərlik elçi heyəti göndərir. Elçilərdən birini öldürən Monqollar digərlərini məcbur edir ki, onları gizli yollarla Dərbənddən şimala keçirsinlər. Məqsədinə nail olan Monqol ordusu Azərbaycan ərazisini tərk edir. Monqol talanlarından canını yenicə qurtarmış, hələ özünə gəlməmiş Azərbaycan 1225-1231-ci illərdə Xarəzmşah Cəlaləddinin hücumuna məruz qalır. Monqolların Mərkəzi Asiyanı işğal etməsindən sonra hakimiyyətdən məhrum olmuş və torpaqlarını itirmiş Cəlaləddin İranı və ona qonşu olan ölkələri zəbt etmək qərarına gəlir. O, ilk növbədə Fars və Kirman vilayətlərini ələ keçirir. Azərbaycandakı vəziyyətdən xəbərdar olan Cəlaləddin, cənubdan bura basqın edərək Marağanı tutur. Əhalini öz tərəfinə çəkmək məqsədi ilə burada bərpa işləri apardıqdan sonra Təbrizə doğru hərəkət edir. Atabəy hökmdarı Özbək Cəlaləddinin gəlişini eşidən kimi Əlincə qalasına qaçır və orada ölür. Bununla da Azərbaycan Eldənizlər dövləti süqut edir. Cəlaləddin Təbrizə yaxınlaşır. Burada onu şəhər rəisi Şəmsəddin Toğrayının qardaşı oğlu Nizaməddinin başçılıq etdiyi ordu hissələri və şəhər əhalisindən ibarət dəstələr qarşılayır. Şəhərin müdafiəçiləri 7 gün müddətində inadla müqavimət göstərir, doğma şəhəri müdafiə edirlər. Lakin Cəlaləddinin qoşunları müdafiəçilərin müqavimətini qıraraq 1225-ci il iyulun 25-də Təbrizi tutur. Xarəzmşah ordusu burdan iki istiqamətdə, Naxçıvan və Beyləqan istiqamətlərində
Azərbaycanın şimal ərazilərinə soxulur. Naxçıvanı ələ keçirən Cəlaləddin Göyçə gölünün cənub-qərb istiqamətindən keçərək Gürcüstana hücum edir. Beyləqan istiqamətində hücum edən sərkərdə Urxanın ordusu isə Beyləqanı, Gəncəni və Şəmkiri tutduqdan sonra Gürcüstan ərazisindəki digər qoşun hissələri ilə birləşib Tiflisi ələ keçirir. Cəlaləddinin bu yürüşü nəticəsində Ağsunqurilər dövləti 1227-ci ildə süqut edir. Şirvanşahlar isə ildə 100 min dinar məbləğində xərac vermək şərti ilə Cəlaləddinin vassal asıllığını qəbul edirlər. Azərbaycanın idarəsini vəziri Şərəf Əl-Mülkə həvalə edən Cəlaləddin Gəncəni özünə iqamətgah edərək burada güclü hərbi dəstə saxlayır. Şərəf Əl-Mülk ilə müxtəlif yerlərə təyin olunmuş hakimlər arasında kəskin mübarizə gedir. Cəlaləddin Gürcüstanda olarkən Təbrizdə işğalçılara qarşı çıxışlar başlayır. Bu çıxışların əsas səbəbi Şərəf Əl-Mülkün şəhər əhalisindən yığdığı qanunsuz vergilər olur. Bu barədə vəzirindən məlumat alan Cəlaləddin yenidən Təbrizə hücum edərək üsyanı amansızlıqla yatırır və əhalinin üzərinə ağır vergilər qoyur. Cəlaləddinin siyasəti sadə xalqın və yerli əyanların narazılığına gətirib çıxarır. Şəhər əhalisinin köməyini arxalanan yerli fiyadallar Təbrizdə yenidən üsyana başlayırlar. Lakin Təbriz əyanlarının, xüsusilə Şəmsəddin Tuğrayının Xarəzmşahlara qarşı açıq mübarizədən çəkinməsi üsyanın yenidən yatırılması ilə nəticələnir. Buna cavab olaraq bütün Azərbaycanı xalq hərəkatı bürüyür. Xalq hərəkatının ən yüksək zirvəsi 1231-ci ildə Gəncədə baş verən üsyan olur. Sənətkar Bəndərin başçılıq etdiyi bu üsyanda şəhər əhalisinin bir qismi fəal iştirak edir. Şəhər hakiminin sarayı dağıdılır, burada olan Xarəzm silahlı dəstələri məhv edilir. Öz qoşun hissələri ilə Gəncəyə yaxınlaşan Cəlaləddin şəhər ətrafında düşərgə salır və Gəncəlilərə əminamanlıq vəd edir. Lakin Gəncəlilər mübarizədən əl çəkmir, şəhərdən çıxaraq sultan ordusuna hücum edirlər. Qanlı döyüş olur. Üsyançılar geriyə çəkiləndə Cəlaləddin üsyançıların ardınca özünü şəhərə salır və üsyanı yatırır. 30 nəfər üsyan rəhbəri edam olunur, Bəndəri isə tikə-tikə doğrayırlar. Xoy, Mərənd və Naxçıvanda da xalq hərəkatı geniş vüsət alır. Azərbaycanda hadisələr Cəlaləddinin yaratdığı dövlətin möhkəm əsasa malik olmadığını göstərir. Monqolların Azərbaycanı və ətraf əraziləri zəbt etmələri üçün əlverişli şərait yaranır. Monqolların yeni hücum xəbərini eşidən Cəlaləddin tələsik Azərbaycanı tərk edir və yolda öldürülür. Monqollar 1231-ci ildə Azərbaycan torpaqlarına ikinci dəfə yürüş etdilər. Bu yürüşə Monqol sərkərdəsi Cormoğon Noyon başçılıq edir. Azərbaycanda vəziyyətin ağırlığı, bir-birinin ardınca baş verən qarət və təlanlar bu yürüşə müqavimət göstərməyə imkan vermir. Ayrı-ayrı şəhərlərdə işğalçılara qarşı çıxışlar olsa da onların müqavimətləri qırılır. Qəzvini və Zəncanı tutan düşmənə Marağa şəhəri ciddi müqavimət göstərir. Çətinliklə də olsa şəhər işğal olunur, əhalinin üzərinə ağır vergilər qoyulur. Sonra Təbriz mühasirəyə alınır. Şəhər əyanları bu dəfə də istilaçılarla danışıq aparıb, qiymətli hədiyyələr hesabına şəhəri növbəti qırğından xilas edirlər. Xudafərindən keçən Monqolların növbəti hədəfi Gəncə olur. Gəncəlilər uzun müddət inadlı müqavimət göstərirlər. Hətta müqavimət o qədər güclü olur ki, Monqollar qala divarlarını dağıtdıqdan sonra belə şəhərə girməyə cürət etmirlər. Uzun mübarizədən sonra 1235-ci ildə Gəncə də işğal olunur. Gəncənin ardınca Şəmkir mühasirəyə alınır. İgid Şəmkirlilər şəhər hakimi Bəhramdan düşmənə qarşı mübarizə aparılmasını tələb edirlər. Lakin o buna razı olmur. Monqollar şəhərin ətrafındakı xəndəklərə odun və saman dolduraraq qala divarlarına qalxmağa səy göstərirlər. Bundan xəbər tutan müdafiəçilər gecə vaxtı samana od vurur. Molar Noyunun əmri ilə xəndəklərə qum doldurmaqla alov söndürülür və qəsbkarlar şəhərə girə bilir. Şəmkir alınaraq yandırılır, əhaliyə amansız divan tutulur. Şəmkirdən sonra Tovuz işğal olunur. Azərbaycanın digər şəhərləri də işğaldan yaxa qurtara bilmirlər. Tiflisi tutduqdan sonra Şirvanşahlar dövlətinin ərazisinə daxil olan Monqollar Şamaxını, Bakını və Şabranı işğal edirlər. 1239-cu ildə isə Dərbəndin işğalı ilə bütün Azərbaycan torpaqlarının Monqollar tərəfindən istilası başa çatır. Monqolların ikinci yürüşdə məqsədi işğal etdikləri ərazilərdə, o cümlədən Azərbaycanda möhkəmlənmək olur. Bu dəfə onlar Monqolustana qayıtmır, tutduqları ərazilərdə, həmçinin Cənubi Qafqazda məskunlaşırlar. Arqun ağa Xorasan, Əcəm İraqı, Azərbaycan, Lur və Kirmana canişin təyin edilir. Monqol canişinliyinin Azərbaycandakı siyasəti təkcə sadə xalqın deyil, eləcə də yerli fiyadalların bir çoxunun narazılığına səbəb olur. Monqolların, xüsusilə Arqun ağanın Azərbaycanda həyata keçirdiyi siyasətin əsas mahiyyəti vassala çevrilmiş iri fiyadalların Monqol əyanlarından asıllığını gücləndirmək olur.